Hər kəsə salam, artıq bildiyiniz kimi Green Card-a qeydiyyat başlayıb və bu ildən etibarən Green Card-da yeni qaydalar tətbiq olunur və çalışacağım ki, sizə əyan olaraq həmin qaydaları göstərim. İndi isə keçək rəsmi sayta, Begin Entry-yə daxil oluruq və gördüyünüz kimi bu xanada kod var. Həmin kodu burada doldururuq. D4DS Submit düyməsini çıxdıqdan sonra artıq belə bir səhifə açılır. Burada biz öz xanamızda soyadımızı, adımızı qeyd edirik. Middle name olduğundan yerə burada no middle name düyməsini sıxırıq. Demək, ikinci xanada biz cinsimizi qeyd edirik. Male, kişi, female, qadın. Və biz burada kişi, male-i seçirik. Doğum tarixi, yenə də nümunə olaraq qeyd edirik. Dördüncü xanada doğulduğunuz şəhər. Yəni, siz hansı şəhərdə doğulmuşsunuz? Yəni, pasportda hansı şəhərdə doğulmuşsunuz onu qeyd edirsiniz. Məsələn, Bakı. Onu da qeyd edim ki, bütün məlumatlar ingilis dilində qeyd olunmalıdır. Yəni, sizin ad, soyad, bütün məlumatlarınızı ingilis əlifbası ilə yazmalısınız. Azərbaycan əlifbası ilə qeyd eləməyin. Beşinci xanada hansı ölkədə doğulmuşsunuz? Yəni, Bakıda doğulmuşsa demək Azərbaycan. Qeyd edirik. Altıncı xanada müraciət etmək hüququ olan ölkələr qeyd olunur və Azərbaycan da müraciət etmək hüququna malik olan ölkə olduğuna görə burada yes düyməsi seçirik. Yeddinci xanada dediyim kimi burada yeni qaydalardan biri də pasport məlumatlarınızı doldurmağınız lazım olur. Yəni, xarici pasportda adınız necə qeyd olunubsa, yenə də doldurursunuz həmin bu xanalara. İlk olaraq soyadınızı, ikinci xanada adınızı, üçüncü xanada middle name olmadığına görə, yəni orta və ikinci adı olmadığına görə burada no middle name seçirsiniz. Burada pasport nömrənizi qeyd edirsiniz. Bitmə tarixini qeyd edirsiniz, aya, günə və ilə görə. Və pasport hansı ölkədən almışsınız, onu qeyd edirsiniz. Əgər B variantını seçsəniz, yəni pasportum yoxdur, yəni pasportum hansı səhvlərə görə yoxdur, onu qeyd etməlisiniz. Əgər pasportunuz varsa, bunu seçməyə ehtiyac yoxdur. 8-ci xanada isə artıq fotonuzu qeyd edirsiniz. Dediyim kimi, fotonun arxa fonu ağ rəngdə olmalıdır və heç bir Photoshop elementi olmamalıdır. Əgər Photoshop elementi olarsa, hətta green kartı tutsanız belə sizə green kart verilməyəcək. İkinci məsələdə burada yenə doldursa adınızı, ünvanınızı qeyd edirsiniz, şəhər, hansı şəhərdə yaşayırsınız və yasamal Bakı ərazinin daxil olduğuna görə başını qeyd edirsiniz. Burada da zip kod qeyd edə bilərsiniz. 4 rəqəmli zip koddur, yəni bu poç kodudur. Yaşadığınız əraziyə yaxın, ən yaxın poçtun kodunu qeyd edirsiniz. Və burada yaşadığınız ölkə Azərbaycan. Və hazırda hansı ölkədə yaşayırsınız? Ola bilər ki, siz Azərbaycan qeydiyyatlısınız və indi hazırda digər ölkədə yaşayırsınız. Həmin ölkəni qeyd edirsiniz və hazırda Azərbaycanda yaşayırsınızsa Azərbaycanı qeyd edirsiniz. 11-ci xanda isə artıq biz nömrəmizi qeyd edirik. E-mailimizi yazırıq burada. Yenidən e-mailimizi təkrar edirik burada. Demək, 13-cü xanada siz təhsilinizi qeyd edirsiniz. Burada primary school, yəni ibtidai sinif təhsili, 1-dən 4-ə qədər oxumusunuz. High school non degree, yəni siz 9-cu sinifə qədər oxumusunuz və attestat almamısınız. Bu həmin təhsili bildirir. High school degree, siz 11-ci sinifi bitirmişsiniz və attestat almışsınız. Vocational school, yəni burada peşə təhsilini dahil eləmək olar. Ona uyğun bir təhsil sistemidir. Some university courses, yəni burada artıq universitet daxilində kurslara getmişsiniz, yəni sadəcə universitet diplomu almamışsınız. Sadəcə olaraq bu kurs formatında olur, siz həmin kursa gedirsiniz, yazılırsınız, iştirak edirsiniz, amma diplomu almırsınız. Və ya texnikumlar da bura aid ola bilər. University degree, siz burada artıq universitet bitirmişsiniz və sizin bakalavr təhsiliniz var. Some graduate level courses, yəni bu magistratura səviyyəsində müəyyən kurslara getmişsiniz, amma magistratura diplomu almamışsınız. Master degree o demək ki, artıq siz magistr diplomunu əlinizə almışsınız. Some doctoral level courses, yəni artıq siz burada doktorluq səviyyəsində bəzi kurslarda iştirak etmişsiniz, amma heç bir doktorluq səviyyəsi əldə etməmişsiniz, yəni rəsmi olaraq diplom əldə etməmişsiniz. Doctoral degree isə artıq siz doktorluq müdafiədir və diplomunuz var. Ona görə də biz burada university degree seçirik, sadəcə nümunə olaraq. 14-cü xanada sizin bu artıq ailə həyatınızla bağlı olan bir məsələdir, yəni evlisiz, evli deyilsiniz, subaysız, unmarried. Və yaxud da ki, evlisiniz və evləndiyiniz şəxs Amerika vətəndaşı deyib. Üçüncü də, evlisiniz və evləndiyiniz şəxs Amerika vətəndaşıdır. Dördüncü də, divorced, yəni boşanmışsınız. Beşinci də, dual, yəni Azərbaycanda bu dual sayılırsınız. Yəni yoldaşınızı ne edirsiniz, siz dual sayılırsınız. Altıncı xanda isə artıq qanuni ayrılma. Yəni qaynı olaraq yoldaşınızdan ayrılmışsınız.
və bunlardan birini qeyd edirsiniz. Biz burada artıq evli olaraq qeyd edirik və Amerika vətəndaşı olmadığını bildirdik. 15-ci xanada isə artıq uşaqlarınızın sayı, əgər uşaqlarınız 2-dirsə 2 qeyd edirsiniz və yaxud da 1-dirsə 1 qeyd edirsiniz. Ona görə də biz burada nümunə olaraq 1-i seçirik və continue davam edirik. Artıq burada 2-ci səhifəsidir və siz burada yoldaşınızın bütün məlumatlarını qeyd etməlisiniz. Soyadını qeyd edirsiniz. Middle name olduğundan yorulur. Burada no middle name düyməsini sıxırıq. Artıq 14-cü xanada doğum tarixini aya, günə və ilə görə. Artıq burada cinsini female dediyim kimi qadın, male kişi. Doğulduq şəhəri qeyd edirsiniz. Hansı ölkədə doğulub? Onu burada qeyd edirsiniz. Sus foto gəldi, yenə burada daxil olursunuz. Fotonu seçib yüklürsünüz bura. Dediyim kimi, yəni də bütün şəkillərdə arxa fon ağ rəngdə olmalıdır və heç bir Photoshop elementi olmamalıdır. 15-ci xanada siz evladınızın məlumatlarını doldurmalısınız. Middle name-ə yenə də no middle name, çünki bizdə orta və ikinci ad olaraq heç nə qeyd olunmur. Doğulduğu tarix, aya, günə və ilə görə qeyd edirsiniz. Burada artıq genderdir, yenə də female male, male kişi, female qadın. Biz burada iki cinsini qeyd edirik. Doğulduğu şəhər, doğulduğu ölkə və burada fotosunu qeyd edib yükləyirik. Əlavə olunan digər məlumatlardan biri də uşağın məlumatlarının doldurulması və fotosunun əlavə olunmasıdır. Uşağın da yenə fotosunda arxa fon ağ rəngdə olmalıdır. Üzü tam olaraq kamerada görünməlidir, çünki yan tərəfə baxa bilməz. Ona görə də bu şeylərə diqqət etməlisiniz ki, sonradan problem çıxmasın. Artıq burada continue-nü seçirik. Və artıq belə bir səhifə gəlir. Burada bütün üzü məlumatları bir daha yoxlaya bilərik. Bütün məlumatları yoxladıq və düzgünlüyünü əmin olduqdan sonra submit düyməsini seçirik. Əgər hansı bir məlumat yanlışdırsa, go back eləyib, go back part 1, ən birinci səhifəyə qayıda bilərik, go back part 2, ikinci səhifəyə qayıda bilərik. Birinci səhifədə ən birinci sizin məlumatlarınız olacaq, ikinci səhifədə isə sizin yoldaşınızla evladınızın məlumatları olacaq. Əgər hər şey düzdürsə və heç bir problem yoxdursa, artıq submit düyməsini çıxa bilərik. Submit düyməsini çıxdıqdan sonra artıq belə bir səhifə açılır və burada enter name, adınız və soyadınız, confirmation number sizin əsas kodunuz olur ki, artıq may ayının cavabı açıqlandı, həmin bu kodu daxil edərək siz green kartı udmamağınızla bağlı məlumat əldə edə bilərsiniz. Sizin doğum tarixiniz qeyd olunur və sizin online imzanız burada qeyd olunur, digital signature. Əsas bu məlumatları siz saxlamalısınız, çünki bu məlumatlar sizə may ayında lazım olacaq. Çalışın ki, məlumatları tək bir yerdə yox, bir neçə yerdə kopi formasında saxlayasınız. Əgər hansı biri itirsəniz, digərlə istifadə edib cavabları yoxlaya bilərsiniz. Onu da qeyd edim ki, burada green karta müraciət edən zaman heç bir ödəniş olunmur. Green karta müraciət tam olaraq ödənişsiz həyata keçirilir. Hər kəsə uğurlar.